Baxın, sosial şəbəkələrdə hər gün yüzlərlə vətəndaş çıxıb şikayətini eləyir. Biri yaralanmış, ağır vəziyyətdə olan oğlunun, qazi oğlunun başlı başına buraxıldığını, müalicə olunmadığını, onun müavinətinin verilmədiyini, xəstəxanada müalicəsindən həyata keçirilməsindən şikayət eləyir. Ölkədə hüququ taleyin hökmünə buraxıblar. Vətəndaşları çox incidirlər. Bu sözləri Kanal 13-ün Hüquq Işığında verilişində çıxışı zaman hüquqşünas Namizəd Səfərov söyləyib. Sosial şəbəkələrdə hər gün yüzlərlə vətəndaş şikayət edir. Ölkədə bütün sahələrdə problemlər həddindən artıq çoxdur deyə o əlavə edib. Belə şey olmaz. Ölkədə hüququ buraxıblar, yəni taleyin hökmünə buraxıblar. Vətəndaşları bu qədər incitmək olmaz. Baxın, sosial şəbəkələrdə hər gün yüzlərlə vətəndaş çıxıb şikayətini eləyir. Biri yaralanmış, ağır vəziyyətdə olan oğlunun, qazi oğlunun başlı başına buraxıldığını, müalicə olunmadığını, onun müavinətinin verilmədiyini, xəstəxanada müalicəsindən həyata keçirilməsindən şikayət eləyir. Digəri, heç yerdə işləmədiyini, heç bir müavinət almadığından şikayət eləyir. Minlərlədir belə şikayətlər. Qazilər, qazilərdən nə qədər şikayət daxil olmaq olar? Daxil ola bilər bu dövlət orqanlarına. Daxil olur, araşdıran yoxdur. Bu vəziyyətin bu yerə gəlib çatmasının əsas səbəbi ondan ibarətdir ki, araşdıran yoxdur. Bu şikayətləri, ərizələri yoxlayan yoxdur. Vətəndaşın problemini öz problemi kimi qəbul edən yoxdur. Mən bu gün Abşeron rayon prokuroruna bir məktub yazmışam. Bir vətəndaşın adından. Soruşuram ki, qəbzləri də qoymuşam ki, vətəndaş Abşeron rayon icra hakimiyyətinə və digah qəsəbə nümayəndəliyinə onlarla dəfə məktub, rəsmi məktubla qəbzlərini də saxlayıb müraciət edibdir. Heç birinə cavab vermirlər. Bu özbaşınalıqdır bu ölkədə. Prokurora deyirəm ki, cənab prokuror, bax bu da qəbzləri. Siz bir soruşun ki, bu Abşeron rayon icra başçısından, vətəndaşın ərizəsindən niyə cavab vermir? Bəyən bu o stol, o kreslonun dədəsinindir, dədəsindən miras qalıbdır ona. Onun vəzifəsi vətəndaşın ərizə şikayətlərini araşdırıb cavab verməkdir. Heç cavab da vermirlər. Nəinki araşdırmağı, heç cavab vermirlər. Axı onların əməlində yazmışam, Cinayət Məcəlləsinin səhlənkarlıq maddəsinin tərkib əlamətləri var. Onların vəzifəsi vətəndaşların ərizə və şikayətlərindən diqqətlə yanaşmaq, araşdırmaq, onlara cavab verməkdir. O isə vətəndaşın yazdığı, ardı arası yazdığı ərizələrin heç birinə heç bir cavab vermir.